Tada! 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 7-ci ta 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 çalışma, çəkdik səhifə 101-ə. Səhifə 101-də, hmm? e, deməli çəkdik səhifə 101-ə, səhifə 101-də 7-ci çalışma. A variantı x kvadratı - 2x/y vurulsun y kvadratında x. Bərabərdir. Bax bununla y kvadratı ixtisar gedir. Burada bir dənə y qalır. Sonra burada da x kvadratı - 2x var. Hərəsindən bir dənə x-i mərkəzə xaricinə çıxardıqda burada qalacaq x - 2. vurulsun y-i də yazıram. Məxrəcdə də x qaldı. Bu x-lə -də, də bu ixtisar gedəcək alacaq y vur x - 2. Mərtəzəni açanda da x y - 2 y alınır. B variantına baxarıq indi. a - b / ab vurulsun 3ab / ab - b kvadratı bərabərdir. E, ab-lər ixtisar gedir. Qalır 3 vurulsun a - b. Məxrəcdə də bax burada bir dənə b var, burada 2 dənə b var qlarəsindən bir dənə b-ni mötərizə xaricinə çıxarsaq, burada a qalacaq, burada da b-lərdən birini çıxatdım, bir dənəsi qaldı. Bərabərdir. İndi a-x b-lər də ixtisar gedir, qalır 3 bölünsün b. C variantına baxaq. C variantında 3x - 15y vurulsun 4 böl x² - 25y². Bərabərdir. bərabərdir. Deməli, nə arasıyıq burada? Bax, burada 3 var, burada 15 var. 15 əslində 3 * 5 deməkdir. Bunların arasından 3-ü mötərizə xaricinə çıxarsa, burada x qalacaq. Burada da 15-i, yəni e, 3 * 5 idi da bu. 3-ü çıxardıq, qaldı 5. Çıxılsın 5y qalacaq burada. Bu isə x² - 5y kvadratı, a² - b²-dir. a² - b² necə açılır? a - b vurulus nə hasilə gəlbə şəklində açılır. Bu da x-5y vurulsa n x/5y olacaq. X-5y-lər ixtisar gedir. 3-ü 4-ə vuracağıq. Vurulan ədəd həmişə surətə vurulur, yadda qalsın. E, aşağıda da x/5y. Deməli gəldik gəldik e, D variantına, 7-nin D variantı a bölünsün a kvadratı çıxılsın 4 vurulsun a kvadrat çıx 4a üstəgəl 4 bərabərdir a bölünsün a kvadrat çıx 2-nin kvadratı a-2 vurulsun a üstəgəl 2 deməkdir bu vurulsun a kvadrat çıx 4a üstəgəl 4 isə a-2-nin mötərizə kvadratı deməkdir burada a-2 ilə burdakı a-2-nin bir dənəsi gedir qalır bir dənəsi və vurulan ə, ə, ədəd surətə vurulur deyə bu a - 2-ni surətə vurasıq. a vurulsun a - 2. Məxrəcdə də a / 2 qaldı. Bərabərdir. Bunu açsaq a kvadratı - 2a məxrəcdə də a / 2 qalır. İndi tiesiz çıxmayım. Şey, Buradakı a-nı bunu ixtisar apararaq ixtisar aparmaq olmaz uşaqlar. Burda üstə gəldi, görürsüz? Burda vurmadı. Yəni ancaq vurma məlində ixtisar aparmaq olar. Acəb burada da vurma məli olsaydı, ha, a-ları ixtisar apara bilərdi. Amma üstəcəldə, çıxda, bölmədə ixtisar olmur, ha? ancaq vurma məlində ixtisar olur. Yəni biz burdadakı a-nı bu a-nı götürüb ixtisar edə bilmərik ya. Yəni bunları qarışdırmayırsınız. Y variantı c kvadrat - 16 bölünsün 15 bc vurulsun 5b bölünsün c üstə 4 bərabərdir. C kvadratı - 16 bu C - 4 vurulsun C + 4 deməkdir. C kvadratı - 4-ün kvadratı. C - 4 vur C + 4 vurulsun 5B. Aşağıda da e, e, yazaq bunu 3 vurulsun 5B s vurulsun C + 4. İndi C + 4-lər ixtisar gedir. 5B-lər də ixtisar gedir. Yerdə nə qalır? surətdə c-4 qalır, məxrəcdə də 3c qalır. Gəldi F variantına x^3-ün kvadratı 2x-4 vurulsun x^2-4 3x^3+9 bərabərdir. Bu deməli x^3 vurulsun x^3 deməkdir vurulsun x kvadrat - 4-ün yerinə x - 2 vurulsun x + 2 yazıram. Bu e eləcə x kvadrat - 4 x kvadrat - 2-nin kvadratı deməkdir də. x - 2 vur x + 2 kimi açdıq bunu. Burada da bu 4-ün yerinə 2 vur 2 yazsaq bax görsən bu 2 ilə bu 2 ortaqdır. Bunları ortaq xaricinə çıxardanda qaldı. vurulsun bu 9-u da yenə də 3 vur 3 kimi yazsaq bax 3 ilə 3 ortaqdır. Bular ortaq vuruq üçün mötərizə xaricinə qalacaq. x^3 qalacaq. İndi ixtisarımıza aparaq. x^3-nə x^3 getdi. x-2 ilə x-3 getdi. E, surətdə qaldı x^3 * x^2. Məxrəcə də qaldı 2 də 3-ün 6. Müxtərazəni vurubaça bilərik. X x-ə vuranda x kvadratı, x 2-yə vuranda 2x, 3x-ə vuranda 3x. 3x Elədir 5x. 2 dəfə də 3-ün 6. Hətta bula başqa ayrı-ayrı məxrəclərdə də yaza bilərik. 6 da x kvadrat + 5x + 1 kimi də yaza bilərik. 12x Çıx -15y bölünsün 2x - 3y-nin kvadratı / 2x = e, deməli bax bu 10 2 vurulsun 5 deməkdir. Bu 15 də 3 vurulsun 5 deməkdir. 5-ləri mötərizə xaricinə qoyuruq. Yerdə qalır 2x - 3y. Bölmə tərsinə vurmalıdır deyə bunu tərsinə götürüb vurasıq sürətə 2x sürətə qalxacaq bu isə aşağıya gələcək 2x - 3y-nin kvadratı bərabərdir bərabər. İndi bax 2x - 3y burada da 2x - 3y var. Bu yuxarıdadır, bu aşağıdadır. Bunlar ixtisar edəcək. Qalacaq yuxarıda 5 vurulsun 2x eləyəcək 10x. Məxrəcdə də 2x - 3y qalacaq vurulan ədəd həmişə surətə vurulur. Bəyəq bunu dedim. 5-i 2x-ə vurduqda 10x. Bu da elə bilin ki, 1-dədir də. Ona görə də bunlar surətdə sayılır. Ona görə burdakı 2x - 3y-nə məxrəcdəki 2x - 3y kvadratının bir dənəsini apardıq, ixtisar apardıq. Burdan bir dənəsini apardıq, bir dənəsi qaldı. İndi qalacaq a² - 3ab bölünsün 3b bölünsün İki də arctər 21b bərabərdir bax həm burdan həm burdan a-ları ortaq vuruq kimi çıxardıram burdan 2 dənə a var bir dənəsini çıxartdım bir dənə a qaldı burda da bir dənəsini çıxartdım 3b qaldı çıxılsın 3b aşağıda da 3b var bu da uşaqlar təsadüf ki birdədir bunu bölməni vurma yazıb ikinci kəsi tərsinə çevirəcəyik 1 burada da 7a - 21b Yəni tə açır 21b bərabərdir a vurulsun a çıxılsın 3b aşağıda 3b vurulsun 1 bölünsün bu 21 də 7 vurulsun 3dür 7a-dan -də və 7 vur 3b-dən 7-ləri ortaq vuruq üçün mötərizə xaricinə çıxardıqda qalacaq a çıxılsın 3b o da bərabərdir a çıxıq 3b-lər ixtisar gedir Nə qalır? A-nı vuran da 1-ə A, 3B-nı vuran 3B da 7-yə 21B qalır. Sonra 8 səhkiz. 8-in 3-üncüsünə baxaq. Deməli, nə deyir bu burada? A kvadratı - 4B kvadratı bölünsün 5A - 10B bölünsün A. O da bərabərdir Bu dost bə iki kvadratdır uşaqlar 2b-nin mürətəzə kvadratı deməkdir. a kvadrat çıxılsın 2b-nin mürətəzə kvadratı. Yəni a kvadrat - b kvadrat nə necədir? a - b bura üstə gəl b kimi. Yəni bir dəfə fərqi, bir dəfə cəmi açılır. Ona görə də biz burada a - 2b vurulsun a + 2b şəklində yazasıyıq bu mürətəzəni. Bu bölmə də tərsinə vurmadı, vurulsun yuxarıda a olacaq. A da 5a - 10b olacaq. 5a - 10b = bu 10 da 2 vurulsun 5 deməkdir. Hər tərəfdən 5-ləri mötərizə xaricinə çıxardacayıq. Deməli bərabərdir a - 2b vurulsun a + 2b olduğu kimi qalır. vurulsun a. Burada da 5-lər ortaqdır. 5-ləri mötərizə xaricinə çıxardıqda a - 2b qalacaq. a - 2b

Allahşlıya a ilə a ixtisar gedir. 3 vurulsun b - olsun a. Bu a kvadrat - b kvadrat a - b vurulsun a + b deməkdir. a - b-nə yuxarıda da b - a var. Bunlar bir-birinin əks ədədləridir. Ona görə də bunlar ixtisar aparanda bir də nə mənfi qalacaq. B variantı a kvadratı çıxılsın 1 bölünsün a - b vurulsun 3a çıxılsın 3b a kvadratı üstə gəl a bərabərdir bax bu 1 bir, uşaqla 1-in kvadratıdır a kvadratı 1-in kvadratıdır bu a - 1 vurulsun a üstə gəl 1 deməkdir aşağıda da a - b var vurulsun burdan 3-ləri mötərizə xaricinə çıxardıqda a çıx, - b alınır Burda da a vurulsun a, bu da a vur 1. Bax bu a kvadratı a vur a deməkdir. a isə a vurulsun 1 deməkdir. Bu a-lar burda ortaqdır. Bunları çıxardanda mötərizə xaricinə yerdə qalacaq a üstə 1. bərabərdir. İndi a üstə 1 məxrəcdə də a üstə 1, surətdə də. Məxrəcdə və surətdə a üstə 1-ləri ixtisar apardıq. Sonra məxrəcdə a - b-nə, surətdə a - b-ni ixtisar apardıq yerdə nə qaldı 3 vurulsun a - 1 bölünsün a 9-un c variantında 6a x kvadratı - x bölünsün 3ax 2x - 2 bərabərdir 6a e, bu x kvadratı ilə x-dən bir dənə x-i mötərizə xaricinə çıx, çıxardasınız x kvadratla bir mötərizə xaricinə çıxardıqda bir dənəsi qaldı. Burda da x-in bir dənəsini mötərizə xaricinə çıxardıq, elə yerində heç nə qalmadı, məcəllə bura 1 yazılır. Bölmə tərsinə vurmadır, vurulsun 2x - 2, burada da 3ax bərabərdir. A-lar ixtisar gedir hələ çilik. 3 ilə 6 da ixtisac edəcəyə. 3-ü 3-ə böləndə 1, 6-nı 3-ə böləndə 2. Yerdə qaldı 2 vurulsun Bak bu 2x-2-dən iki, bir dənə 2-ni mötərizə xaricinə çıxardıqda x-1 çıx, qalacaq. Məxrəcdə nə qalır? 2 vurulsun x oldu x kvadratı vurulsun x-1. X-1-lər də ixtisar getdi. 2 də 2-nin 4, aşağıda da x kvadratı qalır. C variantından da qotardıq, gəldik D variantına. D variantı. Deməli nə olacaq? a^2-nin kvadratı a^2-çıx 9 vurulsun 2a-6 2a^4 bərabərdir. Burada vurmadır, bölmə deyil. Aha. Deməli a^2-nin kvadratı a^2 vurulsun a^2 deməkdir. Sonra 2a-6-dan 2-ni mötərizə xaricinə qoyduqda burada qalacaq a Buradan da 6dan e, bu 6 2 vuruşdu da 2 ni mötərizə xaricinə qoyduq qaldı 3 çıxılsın 3. a kvadrat - 9 a kvadrat çıxı üçüncü kvadratı deməkdir. Yəni biz bunu a - 3 * a / 3 şəklində aç, açmalıyıq. 2a / 4 bu 4 də 2 vur 2 deməkdir. Bax bu 2 ilə bu 2 ni mötərizə xaricinə qoyduqda a / 2 qalır. bərabərdir. İndi a / 2 a / 2 a - 3 a - 3 2-lər də ixtisar getdi. Yuxarıda nə qaldı? Yuxarıda qaldı a^2 aşağıda qaldı a^3. Və sağa. Qaldı 9-un indi gəldik D variantına. C^2 + 2 isə C^2 - 1 Bölünsün 2c + 4, 3c - 3. Bərabərdir c-ləri ortaq vuruq üçün mötərizə xaricinə çıxardacam. Bir dənə c^2 qalacaq. Burda c^2 - 1-in kvadratı. c - 1 vurulsun c + 1. Bölmə tərəfinə vurmadı. Vurulsun 3c - 3, 2c + 4. Bərabərdir c vur c^2 C - 1 vur C ^ 1 vurulsun. Üçləri mötərizə xaricinə çıxardıqda C - 1, aşağıda da 2-ləri mötərizə xaricinə çıxardıqda C ^ 2 alınır. C ^ 2-lər ixtisar gedir, C - 1-lər ixtisar gedir. A, nə qaldı? 3C 2 vur C ^ 1 qalır. Bərabərdir 3C burada da 2C ^ 2 9 10 E variantını da elədik, gəldik F variantına, 9-un F variantına. 2x + 1-in kvadratı 2x + 4 bölünsün x² - 1 3x + 6 = x / 1 vurulsun x / 1 Buradan içini mötərizə xaricinə çıxardacam x^2 bölmə tərsinə vurmadır vurulsun. Bax bu x^2 - 1 məxrəcə gələcək. Bu 3x^2 + 6 da surətə gələcək. Bərabər bərabər x^1 * x^1 2 * x^2 vurulsun. Üçləri mötərizə xaricinə qoyacam. x^2 alınacaq. Bu da x kvadrat - 1-in kvadratıdır. Yəni x - 1 vurulsun x + 1 deməkdir bu. İndi x + 1 ilə x + 1 ixtisar getdi. x + 2 ilə x + 2 ixtisar getdi. Yerdə nə qaldı? 3 * x + 1 qaldı. Aşağıda da 2 * x - 1 qaldı. 10-cuya A variantı x/1 in kvadratı 2x/4 vurulsun 4x/8 x kvadratı - 1 bərabərdir x/1 in kvadratı x/1 vurulsun x/1 burdan 2-ləri mötərizə xaricinə çıxardıq x^2 vurulsun 4-ləri mötərizə xaricinə çıxardıq x^2 x kvadratı - 1 də x - 1 vurulsun x/1 deməkdir İndi x üstəcə 1-ləri ixtisar apardıq, x üstəcə 2-ləri ixtisar apardıq. 2 ilə də 4 ixtisar aparasıyıq. 2-ni 2-yə böləndə 1, 4-ü 2-yə böləndə 2. Olacaq 2 * x üstə 1. Məxrəcdə də x - 1. A da bərabərdir 2x üstə 2 / x - 1. Onun b var. Ha, indi x = 1.5 olduqda deyir bunun qiymətini tap x = 1.5 olduqda bunun qiymətini tapmalıyıq. 2 * 1.5 ^ 2 / 1.5 - 1 1.5-dən 1, 1 çıxanda 0.5 2 dəfə 1.5-in 3 3-dən 2-ni 5 eləyir. Məxrəc və surəti 10-a vuran da, 5-i 10-a vuran da 50, 0.5-i 10-a vuran da 5. 50-ni də 5-ə böləndə 10 İndi qaldıq B variantında. B variantı. C kvadratı üstəcə 3C bölünsün C kvadratı - 4 bölünsün 2C üstəcə 6 bölünsün C^2. Bərabərdir. Deməli birinci kəsirdə C kvadratından 3C-dən C-ni mötərizə xaricinə çıxardacam, qalacaq C üstəcə 3. Aşağıda C kvadratı - 4 var. Bu c = 2 * c^2 deməkdir. Bölmə tərsinə vurmadır. Yuxarıda c çıxışı, aşağıda da 2c^6 var. Bu 2c^6-dan 2-ni mötərizə xaricinə çıxardıqda c^3 qalacaq. c^3-lər ixtisar gedir. c çıxıcılar ixtisar gedir. Yuxarıda qalacaq c, aşağıda qalacaq 2 * c^2. Bizə deyir ki,

11-ci çalışma. A variantı bir, vurulsun, x - 1 vurulsun x² - x + 1 vurulsun x³ + 1 x² - 1 bərabərdir. Bu x³ + 1-in kubudur, bu da x² - 1-in kvadratıdır. Bunları açmalıyıq. Bu kublar cəmidir, bu da kvadratlar fərqidir. Gəlin onu açıq x - 1 vurulsun x³ + 1-in kubu belə açılacaq. Bax, birinci mötərizədə x + 1. İkinci mötərizədə də bunların ə, deməli x-in kvadratı - x-i 1-ə vuranda x + 1-in kvadratı. Yəni 1. Məxrəcdə x kvadrat (x+1) yazılıb, bunu yazaq. Vurulsun. İndi kvadratlar fərqini açaq. x-1 * x+1. Bərabərdir. Bax, görürsüz, bu ifadə ilə bu ifadə eynidir. Bunlar ixtisar gedəcək. Sonra x-1 ilə x-1 eynidir. Bunlar ixtisar gedəcək. x+1 ilə də x+1 eynidir. Bunlar da ixtisar edir. Qalır 1. Sonra 11-in B variantı

Deməli ki, x^3 + 1 x^2 + x + 1 vurulsun. Bu x^3 - 1-in kubudur. Bu x - 1 vurulsun x^2 + x + 1 şəklində açılır. Bu isə x + 1-in mötərizə kvadratıdır. Bərabərdir. Hələlik bax bu ifadə ilə bu ifadəyə indi. Bunlar ixtisar gedir. düzdür? Sonra x^1-in Burun x^1-in e, bir dənəsi ixtisar gedəcək. Burada 2 dənədir də kvadratdır. Bu bir dənəsi ixtisar gedəcək. Burada ixtisar gedir. Qalır x^1 də x-1. Sonra 11-in e, C variantına baxaq indi. C variantı a^3-b^3 a^2-b^2 bölünsün a kvadratı üstəcəl ab üstəcəl b kvadratı 2a üstəcəl 2b bərabərdir deməli sürətdə a kubu - b kubu var bu a çıxılsın b vurulsun a kvadratı üstəcəl ab üstəcəl b kvadratı deməkdir məxrəcdə də a kvadratı - b kvadratı var bu da a - b vurulsun a üstəcəl b deməkdir Bölmə tərsinə vurmadır, vurulsun. Yuxarıda 2a + 2b eləyir. Burdan 2-ləri mötərizə xaricinə çıxarsaq a + b qalacaq. Məxrəcə də bunu olduğu kimi yazasıyıq. a kvadrat / a / b kvadrat bərabərdir. İndi baxın. Siz surətdə a + b, məxrəcdə də a + b. Surətdə a kvadrat + ab / b kvadrat ilə məxrəcdəki eyni ifadə ixtisar gedir. Sərhəddə A-B var, məxrəcdə də A-B var, qalır 2. Burda da cavabımız 2 olacaq. 11-ci variantındadır. 12-ci çalışmada A variantında deməli 2A - 8 3A + 3 bölünsün 2A² - 4A - 16 Bir də a^1 var, bərabərdir. Burdan 2-ləri mötərizə xaricinə çıxardıqda a-4, burdan 3-ləri mötərizə xaricinə çıxardıqda a+1. Bölmə tərsinə vurmadır, yuxarıda a+1 olacaq. Aşağıda da bu ifadə. Burdan da 2-ləri mötərizə xaricinə çıxardıqda a^2 - çıx, 2a - 8 olacaq. Bərabərdir, bərabərdir. Həkcə a+1-lər ixtisar gedir. İçilər də ixtisarcədir. Surətdə a + 4, məxrəcdə olacaq 3 vurulsun. İndi bu çevrilmiş e, kvadrat 3-ədlidir. Bunu V teoremi ilə vuruqlarına ayırmaq olar. Toplayanda 2 vuranda mənfi sətzəli olan ədədlər e, 2 vuranda mənfi 8. 4 ilə -2-dir. 4 ilə -2. Aha. a - 4, a / 2 olacaq. Dağ burada da ixtisaca etmir. 12-ni biz düz yazdıkmı? 2a kvadratı - 4a - 16-dır. Bəli. 2a - 8, 3a / 3, a / 1 düzdür. <coughs> Burdan 2-ləni mötərizə xaricinə çıxardıq. Burdan 3-ləni mötərizə xaricinə çıxardıq. Bölmə tərsinə vurmadı. 2-ləni mötərizə xaricinə çıxardıq. a kvadrat çıx, - 2a - 8. Toplayanda 2 eləməliydi. 4-lə -2 4-nə -2-a hətta ixtisarcı etmir, beləcə qalır. Sonra gəldik B variantına. <coughs> B variantında 2x + 4 x² - 7x + 10 vurulsun x² - 4 x² + 4x + 4 var. Bərabərdir <coughs> Yuxarıda 2-ni mötərizə xaricinə çıxardıqda x^2 qalır. Aşağıda toplayana 7 vuranda 10 eləyəndə dədlər 2 ilə 5-dir. Vurulsun bu x kvadrat - 2-nin kvadratıdır. x - 2 vur x^2. Aşağıda x^2-nin mötərizə kvadratıdır. Yəni x^2-nin 2 dəfə bir-birinə vurulmuşudur. Bərabərdir. Burax x - 2, x - 2. Bunlar getdi x^2 x^2 bunlar getdi. x^2 x^2 bunlar da getdi. Qaldı aşağıda x-5, yuxarıda da 2 qaldı. Məxrəcdə x-5, sürətdə 2. 12-nin C variantına baxaq indi. 12-nin C variantında da a^3 + b^3 bölünsün -3a + 3b vurulsun a kvadratı - b kvadratı bölünsün ab - a kvadratı - b kvadratı bərabərdir. Surətdə a üsləcəl b kubu var. Bu a üsləcəl b vurulsun a kvadratı - ab üsləcəl b kvadratı eləyir. Məxrəcdə də üclər var. <coughs> Burdan -2-ni mötərizə xaricinə çıxardıqda a - b alındır. vurulsun Burda da a kvadrat - b kvadratı a - b vurulsun a + b deməkdir. Aşağıda da deməli ə, məxrəcdə mənfi ilə mötərizə xaricinə qoysaq qalacaq burda müsbət a kvadratı, burda -ab olacaq, burda da müsbət b kvadratı olacaq. İndi uşaqlar baxın. a - b a - b Məxrəcdən sürətdəki a-b ilə ixtisar getdi. Sonra sürətdə a kvadrat - ab + b kvadrat var, məxrəcdə də eyni ifadə var. Bunlar da ixtisar gedir. Mənfini mənfiyə vuranda müsbət eləyir. Deməli nə qaldı? Məxrəcdə 3, sürətdə də a + b-nin mötərizə kvadratı qaldı. Bərabərdir. Məxrəcdə 3 qaldı, sürətdə də a + b a + b vur a + b da, yəni a + b-nin mötərizə kvadratı. Deməli 13-cü çalışmada uşaqlar, 13-cü çalışmada e, nə deyilir? 13-cü çalışmada deyilir ki, A variantında deyilir ki, 2/x kəsrinin kvadratının hasilini şərtində göstərin. 2/x 2, 2 vurulsun 1/x deməkdir. Bu 2 də 1 də 2 deməkdir də. vurulsun x-də 1. 2 kvadratının hasilini şərtində göstərin. Sonra B variantında deyir ki, x kvadratı bölünsün x kvadrat çıxılsın 9 kəsrinin x bölünsün x - 3-ə nisbətini göstərən ifadəni yazın. Nisbət bölmə deməkdir. Bölünsün x bölünsün x - 3 bərabərdir x kvadratı x vur x deməkdir. x kvadrat çıxı 9 bu 9 3-ün kvadratı deməkdir. x kvadrat çıxı 3-ün kvadratı. Bu x - 3 vurulsun x + 3 deməkdir. Bölmədə tərsinə vurmadı. Yəni tərsinə çevirib vurasıq. Bərabərdir. Bax bu x ilə bu getdi. Bu x-3 ilə bu getdi. Yerdə qaldı nə? 2 surətdə, məxrəcində x^3. 3^3. Bax belə. 14-cü çalışmada 1-ci də x-5 bölünsün x kvadratı - 11x + 30 x kvadratı + 7x + 12 vurulsun x - 6x + 4 == x - 5 vurulsun bax bu bölmədir bölmənin yerinə vurma yazıb kəsr tərsinə çevirəsi x^2 + 7x + 12 = x^2 - 11x + 30 vurulsun x - 6 x + 4 === 2x - 5 vurulsun indi bu kəsrin surət və məxrəci çevrilmiş kvadrat 3 addillərdən ibarətdir. Bunu Vieta teoremi ilə vuruqlarına ayırmaq olar. Surətdə toplayanda -7 vuranda 12 eləyən ədədlər e -3 ilə -4-dür. -3 ilə -4. Məxrəcdə toplayanda 11, vuranda 30 eləyən ədədlər 5 ilə 6-dır. 5 ilə 6. Toplayanda 11, vuranda 30. Amma 5 ilə 6 bu çıx 6 olmalıdır. Vurulsun x-6x + 4 = Baxın, x^4 ilə x^4 ixtisar getdi. Biri sürətdədir, biri məxrəcdədir. x^2-6 ilə x^2-6 ixtisar getdi. Biri sürətdə, biri məxrəcdədir. Sonra x-5 ilə x-5 ixtisar getdi. E, burada təkcə x^3 qalır. Cavab x^3. 14-ün birincisi. İndi 14-ün ikincisinə baxaq. 14-ün ikincisinə baxaq indi. Yuxarıda a kvadrat üstəcə 11a, aşağıda a - 4 bölünsün a kvadrat üstəcə 6a vurulsun a kvadrat - 4a, aşağıda da a üstəcə 11 bərabərdir. Baxın uşaqlar, birinci kəsirdən burada a kvadratı var, burada 11a var. Bunlardan deməli a-ları mötərizə xaricinə qoyduqda bir dənə a qalır üstəcə burada da a-nın mötərizə xaricinə qoyurdu. Üstəcə 11 qalır. Aşağıda məxrəcdə də a-çıxılsın 4 olduğu kimi qalır. İndi bu uşaqla bax 1 də deməkdir. Bölmə də tərsinə vurmadır. Deməli ki 1 yuxarı qalxacaq, bu ifadə də aşağı düşəcək. Bu ifadənin aşağı düşəndə nəzərə almalıyıq ki a kvadrat üstəcə a 6a-dan a-nı mötərizə xaricinə qoyuruq. Yerdə nə qalır? a üstəcə 6 qalır vurulsun. Deməli, burada da a kvadrat - 4a-dan a'nı mötərizə xaricinə qoyduqda a - 4 qalır. Aşağıda da a + 11 olduğu kimi qalacaq. Bərabərdir. İndi baxın, a - 4 məxrəcdə, a - 4 surətdə. Bunlar ixtisar getdi. a + 11 məxrəcdə, a + 11 surətdə ixtisar getdilər. A-lar da öz aralarında ixtisar gedir. Yerdə nə qalacaq? Yuxarıda, suratda A qalacaq. Məxrəcdə də A üstəgəl 6 qalır. A üstəgəl 6 qalır. İzahlar sizə rahatı saldısa, onda kanalımıza abunə olmağı və like etməyi unutmayın. Sizdən qəti gözləyirik. Sağ olun uşaqlar, gələn görüşlərdə.